Salam. Mədlum hazırlıq mərkəzinin riyaziyyat kitabından natural ədədlər bölməsindən 8-ci testin izahına edə davam edək. E, artıq çalışaq e, müxtəlif tipləri izah edək. Yəni əvvəlki testlərdə işlədiklərimizi e, bu dəfə işləməyəcəm. Əgər siz bunların hansınısa yaza bilmədisə, dərsdə soruşa bilərsiniz. 1-ci sual. Aşağıdakı təkliflərindən hansılar yalnız natural ədədlərə aiddir? Ə, tək mövcud olurlar. Bu doğrudur. Yəni tək mövcud natur ədədlərə aiddir və sonsuz çoxluqdur. Bu yalnız yəni, natur ədədlərə aidd deyil. Məsələn, irasional ədəd olsa, rasional ədədlərin onların da sonsuz çoxluğudur. Sadə və mürəkkəb olurlar, düzdür? Bunca ədədlərə aiddir və bölünmə əlamətləri natur ədədlərə daxildir. 5-incini oxusaq, tam ədədlər natur ədədlərin alt çoxluğudur, səhvdir. Natural ədədlər tam ədədlərin alt çoxluğudur. Natural ədədlər 1 2 3 4 5, indi yəni, müsbət ədədlərdir. 1-dən başlayaraq. Tam ədədlər isə mənfi ədədlər, 0 və müsbət ədədlər. Bunlar olur tam ədədlər. Demə onda natural tamın alt çoxluğu olur. Yəni natural tamın içərisində yerləşir alt çoxluğu o deməkdir. Demə cavabımız olacaq nə? A variantı ə 2-yə baxsaq, deyir, aşağıdakıların hansı k-nın istənilən qiymətində tək ədəddir. k-nın istənilən qiyməti o deməkdir ki, k-ya tək də qoyanda, cüt də qoyanda nə alınmalıdır? Tək alınmalıdır. Tək deyirsə bir dəfə 1 qoyaq, cüt deyirsə bir dəfə də 2 qoyaq. İbadətləri bir-bir yoxlayaq. 2-ni 1-ə vururam, 2 üzərinə üç gəlirəm, 5 kvadratı nə edir? 25. Demək, tək alındı. 1 də ödədi. 2 qoyanda bəs 2-ni 2-yə vururam. 4 üzərinə 3 gəlirəm. 7 kvadrat nə elədi? 49. İndi hər ikisindən nə alındı? Tək alındı. Demə doğru cavabımız olacaq elə A variantı. 3-cü sualda demək ə, əkob K ka A K B və əbob K ka A K B və əbobla əkobun AB-sini demək qiymətini bizə veribdi. Demə necə deyək? Ortak vuruğu mötərizə xaricinə çıxardıq. Əkob KA KB hər ikisinin də ortaq vuruğu K-dır. Möhtərzə xaricin çıxarsaq nə qalacaq? K vuraq EKOB AB - eyni qaydada K vuraq EBOB AB. Beləc 3K = K vuraq Əkob AB-nin qiyməti bizdə 20- -dir. çıxaq K vuraq Əbob AB-nin qiyməti 5dir. Belək 3K. Sürətdə K-nı mötərizə xaricinə çıxarsaq 25-5, yəni 15 qalır. Görək 3K. K-lar ixtisar getdi. 15-i 3-ə bölürük. Cavabımız edir 5. B variantı. 4-cü sual ədədin 18-ə bölünməsindən alınan qalıq 12-dir. Bu ədədin 7-yə bölünməsindən alınan qalıqı tapın. Aydın ki, nə etməliyik? 18-in üzərinə 12 gəlirik, 30. Və 30-un 7-yə bölünməsindən alınan qalığa götürürük. Qalığımız demə nəyə bərabər olacaq? 2-yə bərabər olacaq. 5-ci sual. 4-ə qalıqsız bölünən natural ədədləri 24-ə bölündükdə alınma bilən müxtəlif qalıqların cəmini tapın. Demə 4-ə qalıqsız bölününlər yazacağıq amma bir şərtəkin sıraya yazacək. Yəni buradan buradan yox. Məsələn, və 4-ün özünü yazıram. 8, 12, 16, 20. Yəni bu sərələn gedir, düzdürmü? Gəlin bu ədədi 24-ə bölək. 4-ü 24-ə böləndə qalıq nə qalacaq? Yəni 4 qalır. Yəni 0 dəfə düşür, qalıq 4 qalır. 8-i 24-ə böldükdə 0 dəfə, qalıq nə qaldı? 8 qaldı. 12-ni 24-ə böldükdə yenə yəni, qalıqda 12 qalacaq. 16-nı 24-ə böldüyünə qalıqda 16 qalacaq. 20-ni 24-ə böldükdə qalıqda isə 20 qalacaq. Bunu davam etdirək bu sıranı. 24, 28, baxın belə gedir. İndi 24-ü 24-ə böləndə qaldı nə qalacaq? 0 qalacaq. 28-i 24-ə bölsək qaldı nə qalacaq? 4 qalacaq. Yəni bu qayda ilə davam edəcək. İndi baxaq. Bizə deyir ki, müxtəlif qalıqların cəmini tapın. 4, 8, 12, 16, 20, 0. Təxminən də başlayır, 4 başlayır. Demə, onda müxtəliflər hara qədərdir? Baxın burdan 0-a qədər olanlar müxtəliflərdir. Bunların cəmini soruşur. Toplayaq. 24, 24, 12. Edir 18, 60. Yəni müxtəlif qalıqların cəmi bərabər olur 60-a. Yəni bu ədədləri toplasanız 60 alacaqsınız. 6-cı. Cəmi 52 və ən böyük ortaq böləni 4 olan 2 natural ədədin ortaq qol mesadə vuruqları hasilinin ən böyük qiymətini tapın. Demək, ƏBOB 4-ə bərabərdirsə, ədədlərin birini götürürəm 4x, digərinsə götürürəm 4y. Birpa ədədlərin cəmi 52-yə bərabərdir. Bərabərdir 52-yə. 4-ün ötbərzə xərizin çıxarsa, x+y = 4-ə bölsə neçə edər? 13 edər. İndi bizə deyir, nə tələb? Ortak olmayan sadə vuruqları hasilinin ən böyük qiyməti. İndi ortaq olmayan sadə vuruqların hasilini bizə nəyə verir? Yəni baxın, burada elə x, y nədir? Ortak olmayan sadə vuruqlardır. Onların hasilini soruşursa birinci onu etmərik biz. X y-ni seçməyə yoluna seçməliyik. Demək, e, x-i 1 götürsəm y nə olacaq? 12 olacaq. 2 götürsək e, 11 olacaq. 3 götürsək 8 olacaq. Də e, də dursun. 2 e, 10 olacaq. 4 götürsək 9, 5 götürsək 8, 6 götürsək 7. Demə bu qədər. Əbböy qiymət demək bizə nə çıxacaq? 6 vurax 7 də olacaq. Demək də yadda saxlayın ki, belə cəmlini veribdi. Ən böyük qiymətini soruşursa, hasilin ən böyük qiymətini soruşursa, onda bir-birinə daha yaxın yerləşənlərin hasili daha böyük olacaq. Yəni 6 ilə 7 bir-birinə daha yaxın yerləşir. Amma 5 ilə 8ə görsə aralarında nə qədər fərq var? 3 vahid fərq var. Amma 6 ilə 7-də fərq nəyə bərabər? 1-ə bərabərdir. Yə yəni, 6 və 7 bir-birə daha yaxındır. Ona görə onların hasili ən böyük olacaq. Yəcəbimiz yəni, olur 42. 7-ci sual sadə bir sualdır. Yə yəni, mərtəbə toplanların cəmi şəklində yazacaqsınız. Hansı 11-ə bölünürsə, vuruqlardan biri 11-ə bölünürsə, həllət 11-ə bölünəcək. Məsələn, A variantını yoxlasaz, ilə nədir? 11A-dır. 11an Mə 1 vuruq 11dilsə, onda ədəd 11-ə bölünəcək. 8-ci suala keçək. A və B ədədlərinin hasili 1200-dür, ortaq ol minimal sadə vuruqlarının hasili 3-dür. Əbobunu tapın. Düzsturumuz nədir? Əbobun kvadratı AB bərabərdir A vuruq B bölək C. Əvvəllər bunla işləmişdik. Deməli C-mizi 3 veribdi. Bu isə 1200 veribdi. 1200-ü 3-ə bölürsüz. 400 və Əbob nəyə bərabər olmalıdır? 20-yə bərabər olmalıdır. B variantı. 9-cu sualda demək, A-nı götürəcək 5k, B-ni götürəcəyi 8k. Nisbətlərini verdiyi üçün ƏKOB AB - ƏBOB AB 78-ə bərabər olarsa. Baxın, ƏKOB AB deyirsə A və B-nin əvəzinə gətirib biz 5k 7k 8k yazsaq - Yenə eyni qayda ilə əbob 5k 8k yazsaq bərabər olar nəyə? 78-ə. İndi 5k 8k-nın əbobu nəyə bərabərdir? 40k-ya bərabərdir. Yazırıq 40k - əbob isə k-ya bərabərdir. Bərabərdir 78-ə. Çıxdıqda qalır 39. 2-yə də böldük 39-u böldük deyirik ki k-nın qiyməti 2-dir. a+b cəminin tapın. Demək 5k + 8k yazırıq, toplayırıq, idir 13k. k-da qiymətini yerinə yazırıq, bərabər olur 26-ya. E variantı. 10-cu sual. Hər ikisində ortaq vuruğu mötərizə xərzinə çıxaracağıq. Demə hər ikisinin ortaq vuruğu nədir? n-dir. n Eyni çıxırəndə qalacaq abop n+1, n+2 alınacaq. Hə, Əvvəllər işləmişdik bundan. Bərabər olur nəyə? 20-yə. n+1, n+2 ardıcıl ədədlər olduğu üçün əbobu 1-ə bərabər olacaq, çünki qarşılıqlı sadədir. Demə n burdan nə alınır? 20 alınır. n-in həmin baxın bu qiymətini, 20 qiymətini gətirib yerində qoyub hesablayacaqsınız. Yəni əkobunu hesablayacaqsınız. Yəqin ki, daha yazmağa ehtiyac olmadı. Keçək digərinə 11-ci suala. Ədədin 4-ə bölünməsindən alınan qalığı tapın. 4-ə bölünməsi normaldır ədədin sonuncu iki rəqəmi 4-ə bölünməlidir. 38-i onda baxın biz 4-ə böləndə qaldıqda qalacaq, 2 qalacaq. Vuraq. 83-ün də içində 4 e, demə 20 dəfədir, qalıq nə qalacaq? 3 qalacaq. Möhtərzənə bağladıq, kvadratı + 3 6-nın kvadratı 36 üzərinə üç gəlində, gələndə nə edir? 39. İndi 39 ola bilməz axı bizdə qalıq. Təzəndə bir də 4-ə bölürük. Qalıq nə qalacaq onda? 3 qalacaq. Cavab olur C variantı. 12-ci sual. 180-in ən kiçik sadə böləni. Ən kiçik sadə bölən nədir? Necədir? 2-dir. Yəni 1 götürmürük. 1 nə sadə, nə də mürəkkəb ədəddir. 2-dən başlayırıq. Sadə bölənlər Ən böyük böləni, ən böyük böləni necədir? 180-dir. 180-in üzərinə 2 gəlir. Cavabımız elə necə? 180 2. C variantı. Mən əgər məsəl deseydik 180-in ən kiçik böləni desəydik, 1-i götürərdiniz. Am baxın bura nə deyir? Ən kiçik sadə bölənə. Ona görə 2-dən başladınız. 13-cü sual. 57-nin ən kiçik sadə böləni ilə ən böyük bölənin cəminin tapın. Yenə eyni qaydadır. Ən kiçik sadə böləni 3dür. Üzərinə gələcəksiz ən böyük böləni 57-nin öz ədədin özüdür. Cavab nədir? 60 edir. C variantı. 14-cü sualda 5-20 parçasında 30-la qarşılıqlı sadə olan ədədlərin sayını tapın. Demək, qayda necədir? 30-u sadə vuruqlarına ayırırsınız. 2, 3, 5. Demək, 5-20 parçasında 2-yə, 3-ə, 5-ə bölünməyən ədədləri seçib yazırsınız. Məsələn, əgər sizə 5-i götürsəz, 5dən 30 nə olacaq? Qarışıq sayı adölməcə niyə hər ikisi 5-ə bölünmür? Ona görə baxın, 5dən 20 parçasında 2-yə, 3-ə, 5-ə bölünməyənləri seçib yazırsınız. Onlar hansılardı? 7, 11, 13, 17 və 19-dur. Yəni 5-lə, 30-la qarışıq say ədədlər, ancaq bunlardır. Saysız 1 2 3 4 5. Demək 5 ədəd qarşılığı sadə olacaq 30-la. 15-ci sualda da daha eyni qaydadır. Onun sadə vuruqlarını ayıracaqsınız. 2 vuraq 5 1 15 parçasında 2-yə və 5-ə bölünməyənləri seçib yazacaqsınız. Növbəti sual 16-cı sualda eyni qayda yox, burada sadə demir harda. 20 ədədi ilə qarşılığı sadə mürəkkəb ədədlərin cəmini soruşur. Ə, hə, baxın, indi burada bir də bura fikir verin. 15-ci sualda bunu davamına baxın. Bura deyir ki, qarşılaydığın ən sayını tapın. Bura deyir, qarşılıqı sadə olan sadə dətərin cəmlini tapın. Gəl onda yazaq bunu. Yəni 15-ciyini yazaq. Hansı ədədlər götürəcəyik biz onda? 1 götürürük hələ ki yazsa söyləyətdən heç yazacaq içərisində. Deməli 1 e, 2-ni götürmürük, 3-ü götür götürürük. Yəni cütləri götürməyəciz çünki cütlərin hər biri 2-yə bölünür. 5-i götürmürük, 7 9 11 13. İndi baxın bizə deyir ki, qarşı qız sadə olan sadə ədədlərin cəmini tapın. Sayılar hansılardır? Yazdıqlarımıza 3, 7, 11, 13. Yəni bizdən ancaq bunların cəmini soruşur. Yəni 3 + 7 + 11 + 13-ün cəmini soruşur. Topalax neçə edər? 10, 21, üzərinə 13 gəlir neçədir? 34 edir. B variantı. 16-da isə qarşılıqlı sayılan mürəkkəb ədədlərin cəmini soruşur. Yəni 20 ədədinin sadə vuruqlarına ayırırıq. 2-nin kvadratı buraq 5. Və 3-28 parçasında 2-yə və 5-ə bölünməyənləri seçib yazırıq. Hansı ədədlərdir? 3 3-dərinə baxmayacağıq, çünki hər biri onlar 2-yə bölünür. Təklərin içərəsindən seçəcəyəncə 7, 9, 11, 13 15-i götürmürük, 5-ə bölünür. 17, 19, 21, 23, 25-i götürmürük, 27. İndi bizə nə deyirdi? Baxın, qarışıq ifadələrin mürəkkəb ədədlərinin cəmini tapın. Mürəkkəblər ancaq hansıdır? 9, 21 və 27. Bunların cəmini soruşur. 9 * 21 * 27 edir necə? 57. İkinci cavabımız olmalıdır 57. 17-ci sual. Demək, ədədin 60-a bölünməsinə alınan qalığı tapın. Demək, A ədədi iki toplanandan ibarətdir. Birinci toplanan 1-dən 10-a qədər ədədlərin hasilidir, digəri isə 54-dür. Nəgərə hər bir toplanan 60-a bölünsün ki, 60 A ədədi də 60-a bölünsün. İndi baxırıq. Birdən 10-a qədər ədədlərin hasilinə baxın. 60 vuruğu var. Yəni 6-nı 10-a vursaq nə edər? 60 edər. Onda baxın bu ədəd 60-a tam, yəni, 60 tam, 60 tam bölünür. Bu hasil 60-a tam bölünür. Yerində qalıb 54-ü yoxlamaq qaldı. 54 60-ı tam bölünür? Xeyr, bölünmür. Yəni, qalıq nəyə bərabər olacaq? 54-ə bərabər olacaq. Yəni, 54-ü yəni, 54 bölürük 60-a. Nə düşür? 0 dəfə düşür, düzdür? Qalıq nə qalar onda elə? 54-ün özü qalır. Növbəti sual. Bu da eyni qaydadır. 21-ə bölünməsindən deyirsə, 21-in vuruqları 3 və 7-dir. Baxırıq ki, baxın birinci vuruqda 3, 7 var. Demək bu tam bölündü. Yerində qaldı, 28 qaldı. 28-i bölürük 21-ə. Qalıq nə qalacaq? 7 qalacaq. E variantı. 19-cu sual. 3-ə bölündən iki rəqəmli natural ədədlərin sayını tapın. Baxın, iki rəqəmlə də halı qutarır. 39-da qutarır. 39-u mən 3-ə bölsəm nə alacam? 33 alacam. Am mən məndə nəyə soruşur? İki rəqəmləri soruşur. Mən 1-dən 39-a böldüm, baxın. Bəs yaxşı, bir rəqəmlərin içərisində hansılar bölüm, bölünür 3-ə? 3, 6, 9. Yəni 3-dərsə bölünür. Onda həminə aldığım 33-dən də bu bir rəqəmlərin sayı çıxıram. Bərabər olur nəyə? 3-ə, D variantı və ya da belə tapa bilərik. Baxın, iki rəqəmli ədəd harda başlayır? 3-ə bölünənlər dağıdırsa. 12-də başlayır, 99-da qutarır. 12-99 parçasında neçə ədəd 3-ə bölünür? Necə tapırıq? 99-dan 12 çıxırıq. Nəyə bölünməlidir 3-ə? Buna görə bölürəm 3-ə. Üzərinə gəlirəm 1. Üzərinə nə görə 1 gəlirəm? Çünki baxın bu qapalı mötərizədir. Qapalı mötərizənin qaydası odur ki, çıxıb üzərinə 1 gəlməli. Əgər artıq əttərə versədə rəqəmlərin sayını soruşsa deyir. Burda indi 3-ə bölündüyü seçdikimiz üçün 3-ə böldük. İndi üzərinə də 1-i gəlirik. 87-ni 3-ə böləndə 29 üzərinə 1 gəlir. Nədir? 30-dır. Yəni hansı qayda sizə rahatdırsa, onunla da gedə bilərsiniz. 20-ci sual. A natural ədədini 9-a böldükdə qal, qalıqda 5 alınmır. Yəni A bərabər olur onda nəyə? 9k + 5-ə. Ən böləni natamam qismətə vurduq, üzərinə qalığı gəldik, bərabər oldu bölənə. A dəqiqinin 3-ə bölünməsindən alınan natamam qisməti tapın. Demə indi baxın, bunu 3-ə bölün. Demə 3-əvöldükdə cavabımız nə şey edəcək bizim? 9k-nı 3-əvöldükdə edir 3k. Qisməti soruşur bizdən. Və 5-i də 3-ə bölüncə düşür, 1 düşür. Cavabımız nə olar onu? Yəni bizdən qisməti soruşur, qalığı soruşmur. 9k-n 3-ə böldüm, 3-kə etdi. 5-i 3-ə böldüm, nəyə düşdü? 1 dəfə düşdü. Qalıq artıq bizə lazım deyil. Demə cavabımız oldu nə? D variantı. Suallar bu qədər. Sağ olun.